Ucar, Zərdab, Ağcabədi, Yevlax və Şəki rayonları arasında ümumi uzunluğu 60 kilometrdən artıq olan və 12 min əhalinin yaşadığı 10 kəndin yolu yenidən qurulub. Belə ki, Azərbaycan hökuməti ilə Asiya İnkişaf Bankı arasında imzalanmış kredit sazişi çərçivəsində Şəki rayonu Dərəcənnət və Təpəcənnət, Yevlax rayonu Qaraoğlan və Quşçu, Ucar rayonu Alpı və Qulabənd, Zərdab rayonu Yarməmmədbağı, Körpükənd və Əlvənd və Ağcabədi rayonu Şənlik kənd yollarının bərpasının maliyyələşdirilməsi qərarı alınıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən icra edilən layihə əsasən qeyd edilən kənd yollarının ümumi uzunluğu 61,7 kilometr təşkil edir. 4-cü texniki dərəcə uyğun olaraq bərpa edilən yolların hər birinin eni 10 metr təşkil edir. Yolların gediş-gəliş hissəsinin eni 3,5 metr olmaqla 7 metr, çinlilərin eni isə hər bir istiqamət üzrə 1,5 metr olmaqla 3 metrə bərabərdir. Görülən işlər çərçivəsində Şəki rayonu ərazisində yeni yol yatağı inşa olunub. Bununla yanaşı uzunluğu 5,2 kilometr olan Təpəcənnət yolunda 14 ədəd, 6,2 kilometr olan Dərəcənnət kənd yolunda isə 24 dairəvi su ötürücü boru quraşdırılıb. Layihəyə uyğun olaraq Yevlax rayonunda da 2 kənd yolunun yenidən qurulması icra olunur ki, artıq işlər son mərhələdədir. Bu 4,4 kilometr uzunluğa malik Qaraoğlan və 3,2 kilometrlik Quşçu kənd yollardır. Yollar boyunca mövcud su ötürücü borular istismara yararsız vəziyyətdə olduğundan ümumilikdə 57 nöqtədə dairəvi su ötürücü boruların quraşdırılması işləri icra olunur. Ucar rayonunda isə 3,5 kilometr uzunluğa malik Alpı və 3,4 kilometrlik Qulabənd kənd yolları inşa edilir. Hər iki yolda işlər artıq yekunlaşmağa doğru gedir. Analoji işlərin Zərdab rayonu ərazisində 3 kənd yolunda da icrasına start verilib. Bu, uzunluğu 15,9 kilometr olan Yarməmmədbağı, 4,7 kilometr uzunluğa malik Körpükənd və 5 kilometrlik Əlvənd kəndlərinin yollarıdır. Zərdab rayonu ilə yanaşı Ağcabədi rayonunda Şənlik kəndi yolunun da yenidən qurulması işlərinə başlanıb. Hazırda kəndə gedən 10,2 kilometrlik yolda yeni torpaq yatağı və yeni yol əsası inşa edilir. Əsaslı şəkildə yenidən qurulan yerli əhəmiyyətli yollar adı qeyd edilən 10 kəndin 12 mindən artıq əhalisi ilə yanaşı bu yollardan istifadə edən bütün vətəndaşların rahat gediş-gəlişini təmin edəcək. Bundan başqa əhalinin yetişdirdikləri kənd təsərrüfatı məhsullarının tez və xarab olmadan rayon mərkəzinə və qonşu rayonlara daşınmasına şərait yaratmaqla bu sahənin inkişafına gətirib çıxaracaq. Bu isə öz növbəsində təbii ki, kənd əhalisinin sosial həyat şəraitinə müsbət təsir etmiş olacaq. Qeyd edək ki, tikintiyə texniki nəzarət işlərini İtaliyanın yerli şirkəti yerinə yetirir. Ümumilikdə isə tikinti işləri tərtib olunmuş qrafiklə və yüksək keyfiyyətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarət altında aparılır. Bunun üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb edilib.